Dekabrın 8-də saat 14:35-dən 15:30-adək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsində yerləşən Azərbaycan ordusunun mövqelərinə atıcı silahlardan istifadə etməklə heç bir səbəb olmadan intensiv atəş açıb. Müdafiə Nazirliyindən verilən məlumata görə, qarşı tərəfin susdurulması məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun şə şəxs heyəti və texnika baxımından itkisi yoxdur. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır.